Bizim hazırda studiyamızın qonağı BMT-nin inkişaf proqramının milli koordinatoru Nazim Məmmədovdur. Biz məhz EU for Climate layihəsi barədə və bu layihədə çərçivəsində həyata keçirilən bir sıra müsabiqələr haqqında danışacaq. Xoş gördük sizi Nazim Məlim. Xoş gördük. İlk öncə soruşmaq istərdim ki, ümumiyyətlə bu EU for Climate layihəsi özündə nəyə ehtibar edir? Əvvəla mən bu önəmli günlərdə vaxt tapıb məni studiyaya dəvət etdiyiniz üçün sizə təşəkkür edirəm və tamaşaçılarımızı da və sizi bu Zəfər Bayramı və Bayraq Bayramı münasibəti ilə təbrik edirəm. Təşəkkür edirik. Layihəyə gəldikdə isə bizim layihə deməli 4 ilə nəzərdə tutulmuş layihədir. Bu regional layihədir. Deməli Avropa Şərq tərəfdaşlığı layihəsi çərçivəsində 6 ölkədə aparılan regional bir layihədir. Onun deməli əsas məqsədləri çox üzr istəyirəm, 4 il deyirsiniz, hansı zamandan artıq reallaşır bu? Artıq 19-cu ildən layihə fəaliyyətinə başlamışdır. 2023-cü ilə qədər davam edəcək. Və layihənin deməli əsas məqsədləri hökumətlər üçün ekologiya sahəsində iqlim dəyişikliyinin qarşısının alınması istiqamətində qanunvericilik bazasının hazırlanmasını əsas prioritet kimi nəzərdə tutmuşdur. Və layihə çərçivəsində biz deməli ümumilikdə burada deməli hökumətin müxtəlif nazirlikləri və digər hökumət qurumları iştirak edirlər və bununla bu layihədən yararlanırlar və bilavasitə Ekologiya Nazirliyi, Maliyyə Nazirliyi, Energetika Nazirliyi və bu nazirliklərlə bizim əməkdaşlığımız çox sıx şəraitdə keçir. Bax, bu layihə çərçivəsində hansı işlər reallaşır və iqlim dəyişikliyinin qarşısını almaq üçün bu haqda danışaq? Deməli, layihə özündə, deyək, qanunvericilik bazasının hazırlanması bu ümumi bir anlayışdır. Burada eyni zamanda biz həm deməli, tullantıların təkrar emalı istiqamətində, enerji səmərəliyi istiqamətində, və digər sahələrdə fəaliyyət göstəririk. Burada xüsusi olaraq mən deməli enerji səmərəliyini qeyd etmək istərdim. Bilirsiniz, yəni ki, enerji səmərəliyi dedikdə burada yalnız enerji yox, ümumilikdə mənbələrin düzgün istifadə olunması, istismar olunmasından söhbət gelir. Yəni bildiyiniz kimi, məsəl üçün, 70 il bundan qabaq bizim planetin əhalisi bütövlükdə təxminən 2,8 milyard təşkil edirdi. 70 il bundan öncə. 70 il ərzində biz artıq 7 milyarda çatmışıq. Görürsünüz mü? Yəni, çox qısa bir müddətdə böyük bir artım olmuş. 3 dəfədən artıq olmuş. Amma burada əsas problem əhalinin özünün artması deyil. Əsas problem burada istihlakın düzgün olunmamasıdır. Burada bu istiqamət daha yaxşı tənzimlənməlidir. Çünki burada artıq enerji səmərəliyi də ortalığa çıxır, digər yeyinti məhsullarından da düzgün istifadə olunması, yəni israfçılığın aradan qaldırılması, su ehtiyatlarından düzgün istifadə olunması, yəni bütövlükdə, bu ümumilikdə planetin bizə verdiyi, bəxş etdiyi bütün bu məhsullardan düzgün və səmərəli istifadə olunması nəzərdə tutulur. Və bu istiqamətdə bizim apardığımız işlər hesab edirəm ki, böyük töhvə verir. Bu istiqamətdə apardığımız işlərdən danışarkən hansı işlər görülüb artıq? Bunu marifdən dinləyəcəm. Bəli. Marifləndirmə üzrə, ümumiyyətlə bu sahə üzrə hansı işlər görülür? Bizim deməli qanunvericiliklə yanaşı bizim bilavasitə həm deyək məktəblərlə, universitetlərlə və əhalinin digər təbəqələri ilə sıx əməkdaşlığımız və bu istiqamətdə kifayət qədər geniş fəaliyyətimiz var.
Burada əsas sözsüz ki, bir gündə əhalini belə bir yanaşmaya hazırlanmaq çox çətindir və bunu da heç bir qanunla tənzimləmək çox çətin olardı. Ona görə bizim məqsədlərimizdən birisi də deməli, marifləndirmənin artırılmasıdır və bu istiqamətdə apardığımız işlərdən mən xüsusi olaraq özün yarat müsabiqəsini qeyd edə bilərəm. Özün yarat müsabiqəsi bizdə deməli, artıq ikinci ildir ki, keçirilir. Keçən il keçirdiyimiz zaman, yəni, burada yəni, layihənin əsas istiqamətləri odur ki, bir dəfə istifadə olunmuş mallardan yeni məhsulların istehsal olunmasıdır. Burada həm plastik, həm ağac, həm kağız, yəni, təkrar emal belə. Təkrar emal, bəli. Və deməli, keçən il bu müsabiqədə bizdə 200-dən artıq iştirakçı olmuşdu və onların sırasında, mən sizə bunu etiraf eləməliyəm, çox, bilirsiniz, gözlənilməz dərəcədə çox gözəl bir səmərəli işlər ortaya çıxmışdı. Və biz, deməli, ümumilikdə bir kütlə olaraq baxanda bizə elə gəlir ki, heç kəsi bu düşündürmür bu məsələlər, amma sən məsələnin içinə daxil olanda və insanları bir yönəldəndə sən görürsən ki, artıq yox, bu hamını düşündürür. Hamının belə məsələlərdə hansısa bir baxışları var. Və bu ildə artıq biz keçən ilki təcrübəmizi nəzərə alaraq, bu ildə biz qərara aldıq ki, bunu yenidən keçirək və bu ildə artıq bizim 100-ə yaxın iştirakçımız var və bu yaxınlarda deməli, biz artıq müsabiqənin yekun hissəsinə qədəm qoyacaq. Ona görə mən yeri gəlmişkən... Sadəcə mən bilmək istərdim ki, bu müsabiqə nədən ibarətdir? Hə, deyəcəm. Mən yeri gəlmişkən buradan fürsətdən istifadə edərək tamaşaçılarımıza da demək istərdim ki, müsabiqənin sonuna artıq az bir vaxt qalır. Ona görə daha fəal iştirak eləmələrini təklif edərdim. Çünki layihənin deməli, mükafatlandırma mərhələsinə biz qədəm qoyacaq bir müddətdən sonra. Orada deməli, pul mükafatlandı da olacaqdır. Kifayət qədər önəmli hesab edirəm. Və orada deməli, dəyərli belə mükafatlar da olacaq pul mükafatlarından başqa və digər nəzərdə tutulmuş stimul yaradacaq. Bəli. Və layihənin məqsədlərindən birisi əlbəttə ki, diqqəti bu məsələyə yönəltməkdir. Və aydın məsələdir ki, biz bu belə təkcə bu aksiya çərçivəsində biz kütləvi belə bir dəyişiklik edə bilmərik şuurlarda. Amma ən azından biz bu istiqamətdə hansısa bir iş aparırıq ki, bir təşəbbüs olaraq. Yəni, ümid edirəm ki, bir maraqlı olur. Təşəkkürümüzü bildiririk və bu işlərdə sizə təbii ki, uğurlar arzuluyuruq.